Bakıda ağır yol qəzası baş verir. Bir qaz Baku Veysə istinadən xəbər verir ki, bu barədə tanınmış aparıcı Xoşqədəm Hidayət qızı Instagram hesabında yazıb. O bildirib ki, yol qəzası səhər saatlarında Xəzər TV-nin binasının yanında qeydə alınıb. Səhər dəhşətli avtomobil qəzası baş verib. Maşının içərisindən sürücünü çıxarmaq üçün insanların mücadiləsi yerə uzadılmış qanlar içərisindəki gənc qızın halı ürəyimi parçaladı. Düz 40 dəqiqə ərzində qanlar içərisində uzanan gənc qızla birlikdə hər kəs təcili yardım gözləyirdi. Biabırçılıq sadəcə, deyə aparıcı şərh yazıb. Qeyd edək ki, əraziyə təcili yardım maşını cəlb olunub.